Təhsil Naziri Emin Həmrullayev brifingdə başqa bir vacib məsələyə də toxunub, hansı ki bir qədər əvvəl anonsunu elədi. Nazir məktəbə başlama yaşının azaldılması təklifi ilə çıxış edib. Məktəbə başlama yaşının azaldılmasına çalışmalıyıq ki, uşaqlar mümkün qədər erkən yaşlarında öyrənməyə başlasınlar, deyə nazir qeyd edib. O, öyrənmə yaşı kimi 6 yaşın gec olduğunu düşünür. Yeni təklifə görə uşaqlar ibtidai sinifə 5 yaşında getməlidirlər. Amma bir tərəfdən də məlumdur ki, hələ 6 yaşında dərsə başlayan uşaq da sinif otağına, dərslərə adaptasiyada biraz çətinlik çəkir. Görəsən, bu bir yaş daha azaldılsa, yəni dərs proqramı 5 yaşlılar üçün tədris olunmağa başlanılsa, nə qədər effektiv və yaxud da ki faydalı ola bilər? Bu mövzu ilə bağlı suallarımızı təhsil eksperti Kamran Əsədovla indi müzakirə edəcəyik. Kamran bəy, salamlayırıq sizi. Hər vaxtınız xeyir. Mən də sizin hər ikinizi salamlayıram. Təşəkkür edirik. Kamran bəy, düşünürük ki, sizin bu mövzuda deyəcək sözünüz yoxdur. Elə istəyirik nazirin bu təklifinə, daha doğrusu təklifə real tətbiqə keçərsə, valideynləri və uşaqları nə gözləyir, ondan bəhs eləyək. Sizcə uşaqların 5 yaşından ibtidai dərs proqramı ilə tanış olması verimli olacaqmı? Necə düşünürsünüz? Təşəkkür edirəm. Aktual bir mövzudur və biz bunu gün ərzində mərkəzdə də kifayət qədər müzakirə etdik. Qeyd edim ki, dünya təcrübəsinə görə təhsili ön sırada olan, məsələn, Cənubi Koreyada, Singapurda və bir sıra digər ölkələrdə, hətta Yaponiyanın özündə belə, tədris 5 yaşdan başlayır. Yəni, bu dünyanın bir sıra ölkələrində istifadə edilən bir təcrübədir. Azərbaycanda da əslində qalsa, 2016-cı ildən itibarən orta təhsil məktəblərinin nəzdində fəaliyyət göstərən məktəbə hazırlıq qruplarında 5 yaşdan itibarən şagirdlər prosesə cəlb edilib. Hörmətli təhsil nazirimiz Emin Əmrullayev bu fikri irəli sürəndə onunla əsaslandırır ki, artıq biz 5 yaşdan itibarən öyrənməyə şagirdləri cəlb etmişik. Amma çox təəssüflər olsun ki, məktəbə hazırlıq belə deyək ki, mərhələsində tədrisin yükü ilə ibtidai sinif arasında o qədər də bağlılıq yoxdur və biz bilirik ki, şagirdlərin ibtidai sinifdə tədris yükü artıqdır. 2013-cü ildə ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən qəbul edilmiş təhsilin kəfiziyyə dövrə strategiyasında 12 illik təhsilə keçid nəzərə tutulurdu. Bəzilər elə hesab edirlər ki, 12 illik təhsilə keçid deyəndə nəzərə tutulur, 11-ci sinifdən sonra 1 ildə artılacaq. Əslində isə söhbət 12-ci sinifin təşkil olunmasından yox, məktəbə cəlb edilmənin yaşının 1 il aşağıya çəkilməsindən, yəni 5-ci sinifdə bizim 5 yaşda bizim uşaqlarımızın getdiyi məktəbə hazırlıq qrupu təhsilin bir pilləsi olaraq götürüləcək. Siz bilirsiniz ki, artıq Azərbaycanda məktəbə qədər təhsil haqqında qanun qəbul edilib və orada uşaq bağçaları və körpələr evinə qəbul edilmənin yaşı 1-ə qədər indirilib. Yəni artıq 1 yaşlılar, 2 yaşlılar bağçalara cəlb edilə bilərlər. Biz tədris yükünün çoxluğundan hər birimiz narahat və narazıyıq. Amma biz bunu 12 il ərzində bölsək, yük kifayət qədər aşağı düşəcək. İbtidai sinifin bir sıra öyrənilməli olduğu ilkin biliklər və bacarıqlar artıq 5 yaşında öyrədiləcək. Bu da şagirdlərin yükünü azaldılacaq. Yenə qeyd edirəm, hətta dünyanın bir sıra ölkələrində biz bunu Finlandiyada görə bilərik, biz bunu Avropa, Şərq Avropa ölkələrində görə bilərik ki, 5 yaşdan itibarən ibtidai siniflərə cəlb edilmə var. Amma ibtidai sinifə cəlb edilmə deyəndə hər kəs ağır akademik biliklərin verilməsini nəzərə tutur. İbtidai sinifdə şagirdlərə heç də bizim bu günlər birinci sinifdə, ikinci sinifdə gördüyümüz biliklər yox. Onları biz siniflər arasında biraz da parçalasaq və bölsək, hesab edirəm ki, dərsliklərin informasiya yükü aşağı düşəcək. Biz bu günləri çox ciddi şəkildə ibtidai siniflərdə yazılmış dərsliklərin şagirdlərin yaş xüsusiyyətinə və psixologiyasına uyğun olmadığından narahatıq. Yeni dərsliklər hazırlanacaq. Əgər onda bu tətbiq olunarsa, onda yeni dərsliklər hazırlanacaq və xaş xəbər oldu ki, birinci sinifdəki kimi dərs yükü ağır olmayacaq. Əlbəttə ki, haqlısınız. Bilirsiniz, əslində heç bir halda dünya təcrübəsində siz birinci sinifdə şagirdlərə həm hərfləri, həm də oxumağı və sürətli oxumağı eyni tədris ilində başa çatdıra bilməzsiniz. Təsəvvür edin ki, siz ilk 3 ay ərzində şagirdlərə həm hərfləri öyrədirsiniz, onun ardından böyük mətnləri oxumağı. Məhz 5 yaşdan məktəblərə cəlb ediləndə ilkin oxuma, yazma, dinləmə və anlama vərdişləri öyrədiləcək. Artıq bizim indiki 6 yaşda isə artıq digər yazı bacarıqları, sürətli oxu bacarıqları, digər vərdişlər şagirdlərdə formalaşdıracaq. Sizin tərəfdən baxanda deyə bilərik ki, birinci siniflərin dərs yükü aşağı salınacaq, aşağı düşəcək, yəni daha rahat olacaq. Bəli, yüngəlləşdiriləcək, proqramlar bir mənalı şəkildə sadələşdiriləcək. Yəni, bugün bizim apardığımız monitorinqlər və təhlillər göstərir ki, ibtidai siniflərdəki informasiyalar şagirdlərin yaş xüsusiyyətinə uyğun deyirlər və onlar onu qavramaqda əziyyət çəkirlər. Çünki biz 4 illik proqramı
kifayet kadar belediye geniş formada çatdırılacak. Halbuki biz bunu sinifler arasında ve yaş kategorisinde bölsek problem aradan kalkacak. Diğer taraftan Azerbaycanlı bizim şagirdlerimiz bilirsiniz ki aynı zamanda sizin az önce de dediğiniz gibi harici ölçekli təhsil almağa gelirler ve bizim şagirdlerimiz 12 illik təhsil almadıklarına göre onlar bir yıl orada ya foundation okuyurlar veya da bir yıl hazırlık kurslarında okuyurlar. Bunlar problem yaradılar. Ve biz hele de 2013'den bugüne kadar 12 illik təhsil geçebilmemişik. Ve məhz 5 yaşdan itibaren məşlərlərin cəlb edilməsi tədrisin 12 illiyə gətirib çıxaracaq və biz bu günləri məktəbə qədər qruplarda görürük, uşaq bağçalar və körpələr evində görürük ki, şagirdlər artıq 4 yaşdan itibarən ilkin şehir, hətta bəzi özəl məktəbə qədər mərkəzlərdə, uşaq bağçalarında, körpələr evində şagirdlər yazmağı da, oxumağı da bilirlər. Hətta biz Bakının Kusən, Hətayi, Yasaman, Nəriman rayonlarında monitorinq apardı, gördük ki, şagirdlər artıq bu yaşda İlkin riyazi bilikleri, hatta bir neçə bəndli şehirler de ezberleyirler, adlarını da yazabilirler, ilkin yazma verilişlerine yanılırlar. Yani bayağı siz dediniz ki, evvel 6 yaşıydı. Geleyelim ki, Azerbaycan'ın müstəqilliyinin ilk illerinde, aynı zamanda Sovetler döneminde 7 yaşdan itibaren məktəbə getmə yaşı belə de tətbiq edilmişdi. Hatta benim özüm belə 1992-ci ildə 7 yaşında məktəbə getmişim ve həmin vaxtı öğrenilmənin ve öğretilmənin fiziki yaşı olarak bu müəyyənləşdirilmişdi. Sonradan 6 yaşa tətbiq edildi və artıq 5 yaşda biz tədris prosesinə başlamaq zərurətdir və burada heç kim düşünməsin ki, şagirdlərin fiziki yükü həmin tədris yükünü qaldırmağa imkan verməyəcək. Bir mənalı şəkildə bundan narahat olmağa ehtiyac yoxdur. Hürmətli Təhsil Nazirimiz Emin Əmrullayevin bu fikrini mən alqışlayıram və dəstək edirəm və inanıram ki, növbəti tədris illərində biz şagirdlərin tədris yükünü azaltmaqdan ötürü bu addımı atmalıyıq. Təşəkkür edirik sizə Kamran bəy, minnətdarıq efirimizə bağlandığınız üçün.